Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan xalq artisti, qobocusu, bəstəkarı və pedagogu Kamil Cəlilov dünyasını dəyişib. Big Aslint Az İstinadən xəbər verir ki, 84 yaşında vəfat edən musiqiçi bugün torpağa tapşırılacaq. Qeyd edək ki, 1938-ci il yanvarın 29-unda Buzovnada anadan olan Cəlilov qoboy alətini muğam janrına gətirən ilk ifaçıdır. Bəstəkar Fikrət Əmirovun qoboy və fortepiano üçün 6 piyesinin ilk ifaçısıdır. 1990-cı ildə Kamil Cəlilovun ifa etdiyi Zəminxarə muğamı Qara Yanvar hadisələri ilə sıx əlaqələndirilir. Ailəli idi, 3 qızı və Allah rəhmət eləsin, amin, amin